Elestüden beli deyen Sübhan'a bağış indirir. Mehmet'e nazil olan Kur'an'a bağış indirir. Özü bir de adı min bir vehdehü Allah şerik ehli mümin görebilmez pünhana bağış indirir. Ölmeyince bu sevdadan çetin dönem, sanam. Hakikatten ders almışam, tarikatten söz kanam. Şah-ı Merdan sayesinde elm içinde ümmanam. Deryaların kaydası da ümmana bağış indirir. Biçare aşık el esker, olma elmen abelet. Danışanda doğru danış sözün çıkmasın gelet. Çok kazansan, az kazansan, beş harşın ağıdı helet. Var devlete bağış indiren, efsane bağış indirir.
Her vaxtınız xeyir olsun, möhtərəm televiziya tamaşaçıları, dəyərli saz söz vurğunları. Bugün Böyük Azərbaycan aşığı, Azərbaycan aşıq şehrinin qüdrətli siması, Dədə Ələsgərin mənsub olduğu soy kökün şair və aşıqlarının yaracılığı ilə görüşünüzə gəlmişik. Proqramımızın qonağı bu nəslin çox hörmətli varisi, Dədə Ələsgər Ocağı İctimai Birliyinin sədri dəyərli Xətai Ələsgərli ilə həmsöhbət olacağı xoş gördük. Xoş gördük, hörmətli Qorxmaz müəllim. İlk öncə sizə təşəkkür edirəm ki, belə gözəl proqrama bizi dəvət eləmişsiniz və fürsətdən istifadə edib televiziya ekranı qarşısında əyləşən bütün tamaşaçılarımızı salamlayıram. Mövzu doğrudan da çox geniş olacaq. İnanmıram ki, bir saat ərzində bunu əhatə edə bilərik. Amma təbii ki, vaxt nə qədər imkan verir, o qədər danışacaq. Xətai müəllim, Aşıq Ələsgər ocağı deyərkən, niyəsə bu ocağın yaradıcılıq taleyini məhz Ələsgərdən başladırıq. Amma unutmayaq ki, ondan öncə başlayan bir yaradıcılıq var. O nəsil Aşıq Ələsgərdən başlamır yaradıcılıq baxımından. Sizin dilinizdən eşidək. Bu soy kökün, sizin mənsub olduğunuz soy kökün ilk yaradıcı şəxsi kim idi və kimdən başlamalıyıq? Çox sağ olun, hörmətli Qorxmaz müəllim. Ümumiyyətlə, Aşıq Ələsgərin atasının adı Alməmməd olub. Alməmməd kişinin bizim əlimizə bir neçə şeiri gəlib çatıb. Şair təbliğ olub, vaxtilə ona hətta şair Alməmməd kimi deyərlərmiş. Babalarımızın dediyinə görə onun atası Allah verdi də yazar olubdu, ancaq onun şeirləri çox təəssüf ki, gəlib çıxmayıb dəlimizə. Ümumiyyətlə, soy kök olaraq babalarımızın dediyinə görə biz Şah İsmail Xətaiyə qədər gedib çıxır bizim qohumluq əlaqəsi. Dədə Ələsgər elə bir möhtəbər, bir qüdrətə sahib olub ki, onun kölgəsində qalıb ondan sonra gələn tutaq ki, nəsildə olan yazarlar, şairlər, aşıqlarımız. Aşıq Ələsgərin ümumiyyətlə həm öz evladları, həm nəvə nəticələri bugünkü günə qədər yazanlar var və qardaşı, qardaş uşaqları, bunlar hamısı bir böyük bir nəsil olaraq hamısında qabiliyyət olubdur ki, şeir yazıb, saz çalıb oxumaqları. Aşıq Ələsgərgil, ailədə neçə övlad olublar və onlardan neçəsi yaradıcılıqla məşğul olub? Çox sağ olun, Qorxmaz müəllim. Ümumiyyətlə, Aşıq Ələsgərin özü ailədə olar 6 nəfər olublar, 4 qardaş olublar, 2 bacı olublar. Aşıq Ələsgərdən sonra Məşədi Salah olub, sonra Xəlil olub, sonra Çoban Məhəmməd olubdur. Şair Məhəmməd də deyirlərmiş, çox gözəl şiirləri var, artıq onda kitabları. Məşhur o Çoban Məhəmmədin Qars Səfəri dastanı onun adı ilə bağlı. Bəli, bəli, bəli. O özü bağlayıb, o qarşıdır. Yəni, qardaşlarından yalnız Şair Məhəmməd yaradıcılıqla məşğul olur. Bəli, Şair Məhəmməd, bəli, yaradıcılıqla məşğul olur. Amma qardaşı Məşədi Salihin övladları yaradıcılıqla ciddi şəkildə məşğul olublar. Bəli, onlardan deməli qurban olub, aşıq qurban olub, böyük evladı. Aşıq olubdur, çox gözəl də aşıq olub. Həm də Ələsgərin kürəkəni olub, bilirsiniz. Ələsgər onu həqiqətən çox sevirmiş, çox gözəl oxuyurmuş, gözəl aşıqıymış. Gənc-gənc dünyasında yaşayıb, bilirsiniz. Sonra kiçik qardaşları, ortancıl qardaşı Növrə Siman olubdu. Sonra Aşıq Musa olubdu. Yəni, bunlar... Bu həm də Aşıq Musadır ki, məşhur Hüseyin Cavanın ustadı olubdu. Bəli, bəli, bəli. Hələlik gəlin burada dayandıraq, tamaşaçıları da biraz intizarda saxlayacaq. Proqramın əvvəlində dəyərli tamaşaçılarımız, biz Aşıq Mehdi Mənsimovun ifasında Hüseyin Abbasını eşitdik. O, Şair Bəşirin, yəni Ələsgərin böyük oğlunun şeirini oxudu. Balabanda müşahidə edirdi Yaşar Abbaszadə. Mən sənətkarımıza təşəkkürümü bildirirəm. Növbəti ifanın tam zamanıdır. Ramin Qarayev səhniyə dəvət edəcəyik. Şair Məhəmmədin, Çoban Məhəmməd kimi də tanınan qələm adamının sözlərini oxuyacaq, buyursun.
Aşıq Ələsgər ocağı həmişə uzun ömürlüyü ilə də seçilib. Təkcə yaradıcılıq yox, uzun ömürlük faktı da var. 80 yaş yaşayıb. 1857-1937-ci illər aralığında yaşayıb. Çoban Məhəmmədin yaradıcılığı ilə bağlı nələri demək lazımdır ki, qoy tamaşaçılar onu diqqətlə eşitsinlər və bilsinlər ki, əslində Çoban Məhəmmədlə bağlı bax bu həqiqətlər də var. Bəli. Əslində Çoban Məhəmmədin şeirləri bəzən Dədə Ələsgərin şeirlərinə seçilmir. Bu bir reallıqdır. Çünki bir zamanlar Çoban Məhəmmədin şeirlərindən Aşıq Ələsgərin adına da oxuyublar. İndi hal-hazırda aşıramız sağ olsun. Məşhur o budaqlar mənim də kitabda gedib, amma böyük ustadlar həmişə onu Məhəmmədəm düşdüm eldən aralı, çəkildi sinəmə budaqlar mənim. Möhürbənddə yəni Məhəmmədin adını veriblər həmişə. İlk dəfə bilirsiniz ki, bu Aşıq Ələsgərin şeirlərini gəlib toplayıblar. Orada gəliblər ailədə nə qədər şeir var, hamısını götürüb aparıblar. Və orada dəqiq qeydlərə fikir verməyib. Verilməyib. Sonradan da atam da münasibətini bildirəndə deyib ki, da kitabla çıxıb qardaşdan qardaşa hal aldı da. Elə bil, o qədər də önəm verilməyib. Amma son vaxtda rəhmətlik atam bunların hamısını ayırdı. Çoban Məhəmmədin kitablarına saldı şeirlər. Xətay müəllim, gəlin göstərək Çoban Məhəmmədin yaradıcılığı ilə bağlı kitab da çap olunub. Bu çox önəmlidir. Oxumaq istəyənlər bu kitabı əldə edə bilərlər və onun yaradıcılığı yetərincə də çox gəlib. Bəli, əlbəttə. Kifayət qədər şeirləri var.
İnşallah ben düşünürüm ki ihtiyaç olarsa yine biz ictimai bir olarak yine bunu tekrar nesil edebiliriz. Xətai müəllim çox sağ olun. Hələlik söhbəti burada yekunlaşdıraq. Dəyərli tamaşaçılarımız, gənc bir xanım sənətkarımızı səhnəyə dəvət edirik. Jalə İnnabı, o Dədə Əli Əsgər Ocağının daha bir istedadlı nümayəndəsi, böyük ustadın oğlu Əbdüləzmin şeirini oxuyacaq. Balabanda müşayiət edir. Hörmətli Yaşar Abbaszadə buyursunlar. Gedən ölüm
Çox sağ olun, təşəkkürüm bildirirəm. Dəyərli tamaşaçılarımız, bəli, Zalə xanım, gənc aşığımız ilk dəfə Ozan məclisinə qonaq olur. Ümidvaram ki, gələcəkdə onun simasında püxtə bir aşığı görə biləcəyik. Balabanda müşahidə edən Yaşar Abbasadiyə də təşəkkürüm bildirirəm. Əbdüləzimin sözü oxundu və bəlkə də ilk dəfə idi oxunurdu. Əbdüləzim kim idi, onun haqqında hansı xatirələr qalıb? Aşıq Ələsgərin üç oğlu olub, böyüyü Bəşir, sonra Əbdüləzim, kiçiyi də Talib. Əbdüləzim bilirsiniz ki, şair Əbdüləzim kimi formalaşıbdır. Çox gözəl onun bağlamaları var. Həqiqətən də onun şeirləri olduqca mükəmməldir. Ən çox da bağlama deyibdir, qıfıl bənd belə deyim də. O dövrdə də ondan bağlı xatirələriz var. Kiçik yolda bilirsiniz ki, aşıq talib olubdur. O da aşıqlıq sənətinə məşğul olub, özündən də şeirləri var. Ümumiyyətlə, bu Aşıq Ələsgərin evlatları ki var, o qızlar olsun, istər oğul tərəfdən olsun, hamısını bugünkü gündə uşaqları, demək olar, dünyanın hər yerində yaşayanlar var. Yaşayanlar var. Bəli. Hər birində də bu yazı, şeir yazma qabiliyyəti var. Qabiliyyəti var. Bu Tanrı payıdır, bir missiyadır. Bu ocağın payına düşüb və çox urvatlı şəkildə əsrlər də davam edir. Verilişin əvvəlində Aşıq Mehdi oxudu və bizim fürsətimiz olmadı. Salamlaşmadan dolayı biz danışa bilmədik. Bəşiri şair kimi bugün təqdim etdik və tamaşaçılar, həssas oxucular bilirlər ki, Bəşir daha çox cəsarəti ilə, daha çox dəliqanlılığı ilə ad çıxarmış biriydi. Biraz danışaq. Bəli, Aşıq Ələsgər məhz elə belə deməyib ki, özüm aşıq oldum, oğlum gülləçi. Yəni gülləçi deyərkən Bəşiri qəst edirdi. Çox, bəli, çox məşhur atıcı olub Bəşir. Məşhur bir hadisə var, düzdür, kökündə böyük bir qanqaralcılıq durur. Aşıq Ələsgərin də bir şeiri var, bədəndən qolumun tağı kəsildi. O hadisəni qısa xatırladaq, Bəşirlə bağlıdır. Bəli, bilirsiniz ki, Aşıq Ələsgərin xalası oğlum olur, rəhəmsi birdən gəlibdir, türmədən qayıdıb gəlib. Təsadüf nəticəsində oğlu Bəşir tərəfindən güllə açılıb, Molla Rəhəmə deyib güllə. Dədə Ələsgər deyir, nagah bu hadisə sərsər əsdi üzümə, ömür bostanımı tağı kəsildi. Öz əlimlə xəta deyidi özümə, bədəndən qolumu sağa kəsildi. Sağa kəsildi, bəli, bax bu şeir məhz o təəssüf doğuran hadisə ilə bağlıdır. Amma İslam müəllim, Allah rəhmət eləsin, sizin atanız kitabında qeyd edir ki, Bəşir ciddi şəkildə şairlik qabiliyyəti olan biri idi. Onun hətta nümunə vermişdi. Bilirsiniz, təcnis var saya, təcnis var cığalı, bayatılı təcnis, təcnis var dodaq dəyməz. Bunlar getdikcə çətinləşən mürəkkəbə doğru gedən texniki formalardır. Amma şair Bəşirin mərtəbəli cığalı təcnisi var idi. Yəni, iki misra deyil, artıq orada 4-6 misradan sonra bir cığa gəlir. Yəni, bu ocaq xüsusi bir tanrı tərəfindən mükafatlandırılmış ocaqdır. Və xoşalınıza ki, siz də bu böyük nəslin bugünkü ən dəyərli nümayəndələrindən biri kimi Dədə Ələsgər Ocağı İctimai Birliyini qurmuşsunuz. Bu ictimai birliklə nəslinizə aid yazarların yaradıcılığını təbliğ edirsiniz. Müxtəlif gecələr təşkil olunur və beləliklə də Azərbaycan xalqı sizin ocaqdan, sizin mənsub olduğunuz soydan daha tutarlı faktları görüb eşidə bilirlər. Çox sağ olun, Qorxmaz müəllim. Yer gəlmişkən bir-iki məqama toxunmaq istəyirəm. Doğru elədir, biz ictimai birlik olaraq keçən ilə Növrəsimanın 120 illiyini, yubileyini qeyd elədik. Təəssüflər olsun ki, indiyə qədər Növrəsiman haqqında elə böyük bir tədbirlər təşkil olunmamışdı. Əslində, atam İslam Ələsgər haqqında siz dediniz, doğrudan da çox böyük işlər görübdür. Yəni, o olmasaydı, mən deyirəm, bugünkü gündə neynə bilərdik də? Kaş nə olaydı, siz 50 il bundan qabaq belə bir proqram təşkil eləyəydiniz. Orada atamın sağlığında, Talib babamın sağlığında nələr gör, daha dəqiq məlumatlar alardınız. İtirə-itirə gəlirik. Çünki, məsələn, mən təəssüf edirəm ki, kaş atam sağ olaydı, filan şey soruşaydım. Atam da sağlığında deyirdi ki, kaş atam sağ olaydı. Bu kaşlar bəzən adama yaman təəssüflər yaşadır. Ruhları şad olsun. Dədə Ələsgərin irsinin toplanması, onunla bağlı xatirələr, qaranlıq məqamlar İslam müəllimin böyük tədqiqatları ilə gün üzünə çıxıbdır. Amma əlbəttə ki, böyük tədqiqatçıları Əhliman Axındovu, Mürsəl Həkimovu, Məhəməd Hüseyin Təhmasibi heç birini unutmuruq, hamısını qədirşünaslıqla xatırlayırıq, Allah rəhmət eləsin deyirik. Əziz dostlar, dəyərli Ozan sevərlər, indi bizim gənc sənətkarımız Xəqani Zeynal Abdinovu səhniyə dəvət edəcəyik, Aşıq Talibin sözləri oxunacaq, yenə də balabanda müşahidə edir Yaşar Abbaszadə. Buyursunlar. Thank you.
aşkın altına. Yine könül dildi aşkın altına. Görüldü gözüme yar gülücü. Yar güle güle, yar güle güle, yar güle güle. Düzüp de bu hal ergiz ben öpşeyim, ben öpşeyim. Tutuldu destinde nar güle güle. Ay kızam aldı, halım yamaldı. Cetme, cetme, cetme kamaldı. Cetme kamaldı, ay itibarsın. Cemalını gördüm ay tezelendi. Çeşmeler duruldu, çay tezelendi. Çay tezelendi, çay tezelendi. Gel kaldan alır. Ay Allah, ay Allah'ım aldı. Zimistan adladı, ay tezelendi. Getirdi bahçalar bar güle güle. Bar güle güle, bar güle güle, bar güle güle. Palbam yolunda kesmişem canlan. Palbam yolunda kesmişem canlan. O amana artıqdım Sultanla xanla. Sultanla xanla gel qadan al. Mənim beynim dönməz belə bir canla. Ay Allah, ay Allah'ım aldı. Ne kadar ki ömrüm var güle güle. Var güle güle, var güle güle, var güle güle. Gel kadana. Dədəl əsgərin yaşı həmişə qabardılıb 105 il və statistikada ikinci ən uzun ömürlü şəxs onun oğlu Aşıq Talıbın taliyi idi. Ömrüdür ki 103 il yaşayıbdır. Buyurun, bu barədə bir neçə kəlmə danışaq. 1877-1979-cu illər aralığında 102 yaş yaşadı. Hə. Mən Talıb babamı 11 yaşına qədər gördüm. Yəni onun dizinin yanında büyüdüm. Talıb baba həqiqətən də boyca çox uca boyuydu. 2 metrə yaxın boyu var idi. Belə
Deyilene göre Aşık Eleskeri en çok oxşar evlatlarından Aşık Talib olubdu. Ben bazınız Nailə Hanım'ın çektiği tabloda məhz sabitlenib Aşık Talib'in görkəm üzerinde. Tamamıyla doğrudur, bəli. O da nənəmin dediklerine esasen bacım işlədi, bir uzun müddət işlədi. Axırda dedi ta el dəyməklə oxşar variantı budur. Yani... Ve ne yaxşı ki bir vaxtlar təsibkeş insanlar Aşık Talib'i lentin yaddaşına köçürüblər. O Köyçə gölünün kənarında bir gəzinti var. Bəli. O vaxtı səhv etmirəmsə 150 illi ilə bağlı büstü qoyularkən Ağ Kilsədə həmin ərəfədə çəkilmiş bir filmdir. Ve hal-hazırda biz o lent yazısını təqdim edirik, tamaşaçılar görsünlər. Üzündə bir nur var. O gəzişməsi, o baxışı. O vaxtlar sənətə marağınız hansı səviyyədəydi? Heç soruşurdunuz ki, baba, Aşık Ələsgər necə biriydi? Ocağınız haradan gəlir? Necə başlayıb bu sənət? Ona sözün açığı o qədər ehtiyac olmurdu. Çünki hər zaman evdə qonaq gəlirdi. Tutaq ki, görkəmli adamlar gələrdilər. Onların danışıqlarını el ancaq qulaq asardıq. Nə var idi, oradan götürərdik. Nənəm çox danışardı, rəhmətli nənəm. Həm də ki, bilirsiniz ki, nənəm Aşık Ələsgərin qardaşı Xəlilin qızıydı. Əmoğlu əmi qızıydı. Əmoğlu əmi qızıydı. Nənəm elə gözün açandan Aşık Ələsgəri görmüşdü. Onun xatirələri çox maraqlı danışıqları var idi Ziniyyət nənə. Xəlil yaradıcılıqla bir də Məşədi Salah heç vaxt məşğul olmayıb, deyil mi? Bəli, onlardan belə deyim də əlimizə bir şeir olsun gəlib çatmayıb. Amma Xəlilin oğlu məsələn Aşık Nəcəf olubdu. Aşık Nəcəfdə çox gözəl şeirlər var. Aşık Nəcəf belə... Masanın üzərində elə kitabı var, xahiş edirəm nümayiş elətdirək. Hə, bəli. Bu kitab da Aşık Nəcəfin kitabıdır. Yəni həm də ki babamla Yezinə qayın olublar, çox maraqlı bunlarda dəyişmələr var. Yəni ümumiyyətlə Aşık Nəcəfdə çox tutarlı şeirlər var. Tutarlı şeirlər. Özəl müxtəlif, təkcə qoşma gəraylı yox. Bəli, bir neçə janrdan. Müxəmməz var, təcinis var, cığala təcinis var. Yəni Aşık şeirinin müxtəlif qollarında yazıb yaradıbdır. Bəli. Ruhları şad olsun. Bugün tamaşaçılara verilişin əvvəlində də dedik biz Ələsgər ocağının tanınmış şair və aşıqlarını yada salırıq. Onlara ehtiramımızı ifadə edirik. Təbii, üzr istəyirəm bir yer gəlmişdi. Tutaq Aşık Nəcəfin qardaşı var idi, Bilal. Bilal Mamedov uzun müddət katib zad işləmişdi o dövrdə. Onun da çox gözəl şeirləri var. Amma vəzifədə olduğuna görə nə şairliyi götürdü üstünə, nə heç bir şey. Amma şiirlər gəlib çatıb. Görün, bəli. Bizə məlum olmayanlar da var imiş. Yeri gəlmişkən Aşık Nəcəf son dövrlərə kimi yaşayıb. Və icazənizlə daha bir ifaya keçid alaq. Yenidən Ramin Qarayevi səhniyə dəvət edəcəyik. Növrəs imandan bu ifadan sonra ayrıca danışacaq. Əziz dostlar, dəyərli ozan sevərlər, bəli. Aşık Ələsgər ocağının iki məşhur şairinin adını xüsusi qeyd etməliyik. Biri şair Məhəmməd, biri də Növrəs İmandı. Ramin Qarayevi dəvət edirik, Növrəs İmanın əziz xatirəsini bir şeiri ilə yad edək. Gəl görüm səni, qəlbimin aynası paralanmamış.
ellər xəstəsi bir də təzədən hicran oxları ilə yaralanmamış. Süleyman mülkünə yoxdur etibar, bir xəzən gözləyir hər nazlı bahar. Gəl apar, könlümü saxla yadigar, yolları kəsilib, qaralanmamış. Növrəs İmanın kimliyi ilə bağlı danışaq. Təşəkkür edirəm Qorxmaz müəllim. Növrəs İman Aşıq Ələsgərin qardaşı Məşədi Salahın oğluydu. Ortancıl oğluydu və bilirsiniz ki, onun da taleyi çox nakam oldu. Ən çox o ilk dəfə şiirini Aşıq Ələsgər onun oxuyan zaman, dinləyən zaman ağlamışdı. Çünki o şiir, o istedad demişdi ki, bu istedadla sən belə təbindən axıra qədər gedə bilməyəcəksən. Aşıq Ələsgər uzaq görənliklə onun taleyini görmüşdü. Bəli, taleyini görmüşdü. Həqiqətən də onun taleyi elə gəldi ki, bugünkü günə qədər də onun şiirlərini müraciət edən, bilən hər kəsə elə bir ki, böyük bir yanğıdır, böyük bir dərddir. Bilinmədi, yəni hara getdi, necə oldu. O hər zaman elə şiirlərində də baş götürüb gedəcəyini deyərmiş. Kərbaliyə üst tutmağını deyərmiş hər zaman. İndi o haqda da heç bir məlumat olmadı. Əziz ata itkin gedən fərzəndin, ağla ya da hey düşəndə doyunca. Mənim gərdənimdə eşqin kəməndə dolandırar bu dünyanı doyunca. Mənim amma çox sevdiyim bir şiir var. Zəlilin atavan əlatsız yazıq. Sən olasan mənim canım ağlama. Artırma dərdimi həddən ziyada. Qoy mən eşq oduna yanım ağlama. Yəni çox sevdiyim şiirlərdən biridir. Ruhu şad olsun deyirik. Taleyi nakam olsa da, taleyi müəmmalı olsa da, bu bir həqiqətdir ki, Aşıq şiirində, aşıq ədəbiyyatında Növrəs İmanın adı yaşayacaq var, durudu və diridir. Təsəvvür edin ki, 9 yaşında divanı yazıb bu adam. Gör nə deməkdir? Böyük hikmət. Böyük hikmətdir, bəli. Çox minnətdaram, proqramımızı sonlandıracaq. Əslində, mübarək bir ailə haqda, böyük bir nəsil kök haqda bir efir saatında danışıb hər şeyə həyat edə bilməzdik. Amma bununla bərabər növbət dəfə yenə də mövzuya qayıtmaq arzusu ilə bir neçə kəlmə digər sənətkarların da adını çəkək. Yekunda İsmixan Didərginin şeiri təqdim olunacaq. İsmixan müəllim bu ailənin ən istedadlı nümayəndələrindən biri olub. Kim idi İsmixan müəllim? Elə Növrəs İmanın oğlu Şahmalı müəllim idi. Əslində, bizə onun da şiirləri var. Kitabını bugün gətirmişəm burada. Belə göstərsəm, belə bir kitabı çıxıb. Burada çox gözəl şiirləri var. Yəni, bilirəm ki, elə xalqımız məlumatsızdır bundan bağlı. Növbəti tədbirəmizə... Çox sağ olun, bu işlərə görə təşəkkür edirik ki, var olun. Soykökün irsiyyətini, yaradılığını təqdim edirsiniz. Təşəkkür edirəm. Şair İsmixan da doğrudan çox qüdrətli şair olubdur. O çox həlim şair idi, çox gözəl şair idi. Mənim də müəllimim olmuşdu, dil ədəbiyyat müəllimi idi. O qədər belə incə bir insan idi, o qədər kövrək insan idi ki, təbiətə bəzən elə gözəl şiirlər var ki, onun həqiqətən də adamı valeh eləyir. Deməli, İsmixan müəllim bilirsiniz ki, İsmixan Didərgin ləqəbi götürdü o. O, Növrəs İmanın badısı oğluydu.
Aşkı Eleskar tabii ki şeceresindendi. Çok istedadlı, böyle derdim, muasir bir yazarıydı. Allah rahmet eylesin. Ruhları şad olsun. Gelen görüşlerimizde biz bu mevzuya kaydacağız. Çünkü bayağı İnşallah. Söz arası dediniz ki yeni ictimaiyete məlum olmayan müellifler, imzalar da var. Biz indi ictimai birlik düşünürük ki Eleskar Ocağını daha da mükemmelleştirerek o son dövrdə yazarlarımız var. Bir de mesela bugün kitabını götürmüşəm. Sima Hanım bu atasının ləqəbindən götürüb Azad kızı, bacımın kızıdır. Çok güzel şiirleri var. Bu qürbət parıldayan qığılcım kimi Moskvada yaşayır. Buradan da ekran vasitəsində salamlıyorum. Çok güzel şiirler var. Demek olar ki, yarı bədahətən deyir. Bax, elə bir talent var. O sönmüyor. Bu ocağın ilham bulağı qaynayır. Həmişə axarlı baxarlı olsun. Dədə Ələsgərin ruhu şad olsun. Adlarını çektiğimiz o görkemli sənətkarların her birinin ruhuna ehtiramımızı ifade edirik. Geldiğinizde göre dərin teşekkürümü bildirirəm. Sonda değerli tamaşaçılarımız Aşıq Mehdi Mənsimovun ifasında İsmixan Didərginin bir şiiri təqdim olunacaq ve bu efir saat için yekun ifa olacaq. Balabanda Aşıq Mehdini Yaşar Abbaszadə müşayiət edəcək. Her birinizde saz ömrü, söz qüdrəti, Ələsgər Ocağının urbatını arzuluyuruq. Ələsgər Ocağının ehtiramını diliyirik ve böylelikle de programı yekunlaştırırıq. Sağ olun, salamat kalın.
davası hoş, davası hoş.